Salam Ayla. Priyom, priyom. Salam ailəmə. Gözünü oxalayıb gəlir üstümə. Salam, salam. Ayıq, ayıq. Sabahın xeyir ay salam. Gözəl insan. Ağrıyıram. Niyə? Nə olur? Naran ağrıyır Fazi. Boğazım ağrıyır, kürəyim ağrıyır. Qəşəng bir dənə dərman var, belə aptekdən alsan qəşəng iç boğazın ağrısı sразу kəsəcək. Gözümü Hansıdır? deyəmirəm də, indi dərman ad desəm şey olacaq. Nəsə də bilmirsən, o boyda şey edirsən. Bilmirsən. Ağrıram. Elə bir ömrü boyu medsestra işləmişəm. Mən nə Hə, bir ay yatdın evdə xəstə. Nə tərsiz? Sağ ol baba, Tamam, sən nə tərsən? Axşamınız xeyir olsun. Axşamın xeyir ay baba, sən nə tərsən? axşamınız xeyir. Canını paylaşın. Pamuk ayaqlarımı Deyən yedim. sən itin. Bax bir nəfər apar uşağa bax. İtinə Yalan bax. demə. Deyən. Sən sanki bak tut sen sana. Mükafat verirsen sana. Hoş geldin Süper. İtimi oğurlayıblar. Bax davanıma tüpürdü. Ay, dinle. Də gedib də baxırdı. Sen sana ben benim yoktu saklatayım onu. Bir tərəfə gəlir. Kütüphanəsi tərəfə gedir. Ay qızlar canımı görürsün təkimdədir. Onlar bir dənə paylaşın da bunu andırır. Ne olar ki onu tut sakla. Tüylü it idi. Getdi siz tərəfə. Yaxşı tema səndə. Mertun biz tarafa gelir çık kabağına. Tanıyıram onun itini. Ay sənin Ay, için Mərtu. bağlıdır, nə sey danışırsan. Oğlu. Yaman itimi oğurlayıblar. Hansı itibi? Bax burada bir gedək itinə Hansı? gedir. Koti koti. Gördüm Koti sonra bax, hansıydı? Hə, sən elə özün kotisən də, sən özün oğlan. Deyən. Koti Ay hansıdır mən Mertun. oynatdığım? Çık ne tarafa gel. Sen de çıkma. Harika sen tuvalette. Tez tuvalette. Mənim oynatdığım pony idi axı. Koti hansıdır? Nə bilim, bunlarda. Bir dənə idi, birini vermişdi qonşu Ata baxdı. da. Tez çık Mertun. Tez ol get. Ay baboş, mənim oynatdığım it. Yo o evdedir. O bir Bəs o harda qalırdı? Hə, tez çıx. Yolun ortasında. Yerə kanalı keçdi bu izdə. Toplansın kanalın içinə. Kolluqdadır. Allah bu nə belə bir zoğbaqdır. Aralıqda. Tut. Elə bir zooparkda duran bu. Bu elə bir zooparkda yaşayır tövbə. Bunlara Qonşuya gedəndə vermişdim müvəqqəti elə belə dedi ki, uşağım oynatsın. Hə. Qaçıbdı. Hə. Nə Donursan. Ola bilməz. İnternetim var. Mümkün deyil. Nasılsınız? Bir də uşaqlar sizə bunu deyim. Mən PK-yə başlayanda burada yazırsınız zeyt olunur. Canlıma çıxın tezdən gəlin düzəlir. Bilirəm PK-da elə şey olur. Canlıma. Çıxın girin, dala qabağa eləyim ya. Düzəlir elə olanda. Nətərsiz? Belə də salamatçılıq. Aya təzə sevgili tapmısan eşitdik. Özdə Bilirəm Ləmanın də olunur. Ləmanın padruqasıdır eşitdik. Mənim podruqam kimdir? İndi baboş deyər də car. Kim baboş? Ləman padruqandan xoşu gəlir. Ay Ləman, Məhtunun canlısındaydıq, Gülsüm qoşuldu. Elə belə saçını zadını verirdi. Dedi, hansımıza gələrsən? Söz də dana danış, bir dəqiqə evləndik. Hə, hə. Məhtun dedi, mən alacağam, mən dedim, mən alacağam. Hə, elə ikiniz də alınası haldasınız. Hadi danışırıq sana. Elə evlənəsi haldasınız. Elə Gülsüm alsa alsa elə sən alarsan. Başqa heç kəs ala Dedi, bilməz. Sakoyla gəlmək istəyirəm belə deyə. Sizlə deyil, mən də gəlmək istəyirəm. Yo, onda mən getmirəm, gedərsiniz. Allah yolunuzu açıq eləsin. Hə, yaxşı, yəni elə dedim, mən də Yo, mən getmirəm. Özünüz Yo gedərsiniz. gəlmir. Gülsüm gəlmir. Gəlmir, yəni dedi istəyirəm də, de gör, elə elə dedi. Yo, mən elə insanlardan yol çıxmıram. Başdan demişəm sözümü biləsiz. Belə bəyənməməyimə görə yox, xoşlamıram. Vəsə bu qədər. Belə gəlmək Elə də istəyirsə deyim, mən sənə Taco ilə çıxaram. gəlmək istəyirsə gəlsin, mən başqa maşından gedərəm yolu. Problem deyil. Mən ona təklif Ay, edirəm. Mən Sako, mən şeydir. Sən bayana ilə gəlmirdin, başa düşmədim. Hə. Ha, vəsə da. Yo, mən eyni, yəni o Sako aparmaq istəyirsə problem deyil. Maşından gedər. Baboşun evi mənim evim deyil ki. Baboş və onun ağası deyiləm. Amma belə mən bir yol getməyəcəm. Mən Gülsümlə gəlmirəm də. Yo, birdən olsa da gəlmək istəsən, mənə problem deyil. Gəlmək istəsə yox, əgər təklif olsaydı mən əvvəlcədən deyərdim ki, Gülsüm gəl. Mən hər şeyi bilirəm, kimdə nədir, kimdə nə deyil. Hə, nə deməyim? Mən sən qədər düşünmürəm səncə. Bilirəm ki, yolda mübahisə, nəsə şey ola bilər. Ona görə özümüz gedirik. Belə də babaşın özü istəyirsə, Yox, yolda nə? Mənim yolda kimsə mübahisə elədiyimi görmüsən. mübahisə yoxdur. Ümumiyyətlə də rahat gedirsiniz. Gedəsiz. Biri var. Mən normal. Sizdə bir-birinizə tutmur da. Ona görə hara çağırım o? Düz gəlməz. Məndə bir-birimizlə tutmur deyəndə o gün oynadı, mən PKM elədim. Ay Sako, mənim ondan bir problemim yoxdur vallah. Belə gəlmək istəyirsə də gəlsin, mən eyni yol çıxmaram. Səbəb odur ki, nənəsi demişkən məndə biraz başımda çatmır, nəvəsinə keçər başımın xəstəliyi. Başa düşürsən? Ona görə yol çıxmaq istəmirəm. Cavan qızdır, mən boşanmış qadınam. Alınmır da, bilirsən, boşanmış qadından cavan qızın yol çıxmağı düzgün deyil. Deyirəm, xoş gəlmisən. Özünüzdən Ona siz nə edirsiniz, nə var, nə yox? Cəzalar. Baqa, boğaz ağrısı üçün nə dərman təklif buyura bilərsən? Babaş, Boğazın ağrıyır. əlsən o, qızdırmam. Yox, su Boğazın gəlibsə ancaq boğazı belə. Onda şey oyunu maraqsız aparasın Sako. Dərman içəcəm, mamama deyim gəlsin. Hə, xəstələndim. Boğaz ağrısı üçün pıskırtmadır. Belə ağzını açasan bura şeysən, o biraz Hə, kəsir. güclü dərmanlar var. Hə. Mamam gəlsin, zəng edəcəm gəlsin. Xaladenikdən su içir də mənim kimi. Bu İtin yeri cəzasını vermirəm. Niyə? Səbəbi də budur ki, o günlər itin yeri cəzasını verdim və uduzdum. Ona görə vermirəm. Baboşun cəzasını Sako verəcək. Yəni baboşla bağlı nə cəza fikirə. Necəsən Günayım, minnoşum, kış. Mən də indi görüm nahar. Leymana da mən verəcəm. Mən deyərəm cəzamı. Əslində Sakoya fikirləşmişəm, Tima sən fikirləşmişəm. Nəvəsə Allah soyuğa ait verməz, su zad tökmək Hə, problem deyil, soyuğa ayıb vermərəm. Hə, bir dənə vermə, bu gün səhər mamamı çağırım. Qəşəng. Sən Allah siqaret çəkmə. Tapdım məftun iti. Baboş, itin nə vaxt itib? 25 gündür deyirlər. Bayaq yemək yeyəndə vızıva dördü. İtində nə oldu? Dörddə də yadıma düşdü. Yo, indi dedim çıxdım çölə dana dedim. Burada bütün dərdimizi, sərimizi unudaq da olar. Oyuna odaqlanaq. Yemək yeyəndə məftun cansız it saymırdı, ona görə deyirəm. Ay, ha, nə deyir? Olar. Yaxşı. Oyuna odaqlanaq. Tamam. Niyə çalışacaq maraqlı aparam. Hə. Allah subayların da canını sağ eləsin, boşananların da canını sağ eləsin. Hamı insandır da uşaqlar. Bəli, Allah bütün qadınlarımızı xoşbəxt eləsin. Amin. Mən sözümü dedim Avuç. Nədir yazmışam sən deyə bilməzsən onu. Səncə kim var Dima burada? Demon, demon. Boğaz ağrısı. Aşağı Rüfet. Burada kimlər var? Ağzımızı sürüb qoyarlar yerə. Koti divan gelir. Ay, mən bir dənə bir şey təklif eləmək istəyirəm sizə. Mənim cəzam amma sabah olacaq. Denən niyə? Sabah rayona çıxırıqsa, mən istərdim ki, bunlara Bərdədə bir dənə palatka toyu keçirək. Ləmanla babaş. Ayda, yox da Sako. Story diyor. Sənə gəl bir dənə palatka. Sən Allah. Uf. Bütün təşkilatı mən eləyirəm. Bu nə də cəza deyirsən Quran? Mən də kirvəsi olaram. Ha, doğrudan Mən- ay, sən başqa babaş, şey bu ol. nə məsələdir? Tima ancaq hər Mən də sən kirvədən çox başqa şey ol. Kirvədən çox nə Kirvə olur? sənlik deyil. Sən o birisına keç. Mən bu dəqiqə cəza fikirləşirəm Sakosa. Deyərəm sənə WhatsApp. Dünən məni bu yabr eləyib, mən orada utanmışam, nələr çəkmişəm. Görüm sana nahar. Onu fikirləşirəm görüm. Eyni bir şey cəza olsun. Tima, bugün sən balerinasan. Mənim minnoşum. Bəli. Balerina. İstərdim ki, baboş da dəvə quşu olsun. Yolun qırağında torpaq gördüm, başını soxsun torpağa. Yo, eləmirəm də. Dağlar bir-birinə də bir söz hər dəfə yazır. Məsləhət olsa mən deyərdim ya. Anuşka çox sağ olun. Canlı yayımı Hə, nəysə onlar. Onlara yazdığınız lazım deyil. Mən evə keçəl qayıtmaq istəmirəm. Valeri. Oxa girin tekrar paylaşım vurun. Zaten keçərsən nə başa düşək? O sən keçərsən nə deyim ha, sənə nə fərqi var? Yox, bu keçəndən o keçənin. Ay, Lanışka, o keçəndən bu keçənin fərqi var. Allah haqqı Meymun mən gülüşü kimdən gəlir? Görmüşdüm. Sən çatda qızışdırırlar tövbə. Türkiyə Ay babaş. Ha. Aman qurban. Nə Zaten verim sən sizə? keçərsən, Yüngül zaten. verir. Yüngül ver kim xəstəsən mən də sağ verim. Mən su cəzası zat soyuq verməyin, qalan nə olur olur. Susuz o qədər cəzalar var ki. Babuş sənin fikrində bir şeylər var. Bir qatqımı görək bu. Mən istəyirdim dünənki inək cəzasını verəm. Nə neyini? Hə. Sonra çıxın. O yaxşı Yox. cəza deyil axı. Həqqi, amma maraqlı idi. Biraz deyib gülməli olsun. Ya. Maraqlı deyil. Mən axıran mühafizəçini vermək istəyirəm. Çox qəşəng cəzadır o. Pamuk get o tərəfə. Olmaz, get oyna. Uşaqlar, mən Sakoya bir dənə maraqlı cəza yazın da. Ayşə danışır, danışsın da çata eyni sözləri yazmayın. Səndə örtük var belə Başladılar yenə. Nə Babaş. örtüyü? Belə taxırlar. Döşdük. Döşlük nədir? Onda Sako. Döşdük deyirik. Köynək dayı qız, nə narahat. Döşlük nədir bilmədim axı. Siz ona örtük deyirsiniz, biz də döşdük. Hə, döşlüyün var sizin dildə. Yox. Mətbəx. Hə? Mən almamışam. Demə döşlüyün var. Var, hə. Bu nədir? Ha, buna nə deyirlər? Fartuk deyirlər ona. Döşlük demirlər ay baboş. Fartuk. Hə? Bizdə döşdük, də döşdüyünü tax deyirlər. Döşlükdür Sako. Yox, bağladım. Önlük. Önlük. Döşlük, önlük. Baxamıram ey abi, telefon oradadır. Önlük, döşlük eyni şeydir də. Önlük, hə. Yaxşı, önlük. Öyle, Tıklayın da uşaqlar ekranı. Bəli. Qızlar, Ay, öyrənlər əvətdir. Bu günləri baboş o örtüklə, döşlüklə tam hamıya izah olunması üçün deyirəm. Tamerlan deyəsən çox taxmısan xala qurban. Nə yazırsan o sözü? O döşlüklə maşallah Timada qəşəng geyinib eləyib. Timanın mətbəxtində nəm-nəm veriliş aparacaq. Nə verilişi? Nəm-nəm. Nəm nəm o Nəm, vaxt nəm, belə nəm, var idi. Nəm nəm. Nəm-nəm. Ev ver də mən sağ ev cəzası. Ev. Ha, onda dedi Sibirdir, evdir də onun evi. Ayağın ayağın üstünə qoyacaq Tima. Akras papaqsa game odur da, stoyka odur. Bu gün obraz dolaşsan, evin kişisi işdən ac gəlib, Hə, mən qadın obrazında olacağam. Nəm nəm qadındır. böyük qardaşın ac gəlib, qardaşımı indi uşaqlıqdan yetimsizliklə böyümüşük. Sən Uşaqlar eyni sözləri Nəzarət. yazmayın da xahiş edirəm sizdən insanlığınız olsun da. Ujə keçirdirəm Quran haqqı. Sizi bloka atmaq məcburiyyətində. Orada qalacağam. basmaq işi var, Sako deyirlər kuxlan batacaq. Tima sən nəzarət edirsən. Əsəbləşirəm ha uje. Allah qəlbinizi qırıb atacağım sizi bloka. Örtüklə başında da qırmızı şey. Həmən ona uyğun patsivet də. Saçı zadı. Bezdirdilər, prim kasmaq istəyən məndən danışır. Bəli. Qız qırdım davay bloka. Davay basın bayrağı. Davay. Cəhənnəmə düşdüm. Bunlar qrupdan gəlib. Mənə belə adamlar lazım deyil. Bunlar da Bloka. Özlərinə hörmət eləməyənlər çəkil pamuk. Sako, mənim Rəhmanın cəzam səhər ola bilər. Əlbəttə ola bilər. Səhər Ay olsun. çox ev cəzası verdi. Mən bir də durmuram. Evdir də, ay baboş, evdir. Sənə nə evdir? Gedək. Eşidən məni. Şeydir Ləman, sən uduzsan, səhər gəlib mənim pəncərələrimi siləsən. Problem deyil. Amma qəşəng siləsən ha. Duracam Əvət, başımın üstündə. siləcəm, siləcəm. Xeyr, elə Yox, şey yox. qəşəng sil, Duracam başımın hadi. üstündə çombaqla. Mirçə öldürəm. Hündürdür, mən bir dənə Ya, ya, onu. Ayağının altına nərdivan verəcəm. Baboşun evindən hündürdür, amma belə hündür deyil. Sako, mən bir dənə danışa bilərəm. Sako, mən bir dənə danışa bilərəm. Əlbəttə. Mən Sakon xətrinə danışmırdım, onun dostuydu, rəfiqəsi idi, nə idi? Canlıya gətirdiyi qız idi deyə. Sətir altı elə bir söz deyərəm, eşidirsiniz məni? Dəymişi dura-dura çalı tökürər. Mən Gülsümün qəlbini qıracaq ərin əlindən almamışam, bir şey eləməmişəm. Gülsüm mənim qəlbimi qırıb boşanmış qadınların hamısını təhqir eləyib. Başa düşdünüz? Deyib anam deyir ki, o boşanmış ola-ola gecə vaxtı Sakon evinə getmirsə sən orada nə gəzirsən? Biraz özünüzə hörmət eləyin. Stupka elədim qız uşağıdır deyə ağzımı açmadım. Mənim ağzımı açdırmasın. Deyərəm kimlər boşanıb. Mənim danışdırmasın bu TikTokda. Tutub onun ağzını cırıq-cırıq eləyərəm. Yaxşı. Eşitdiniz məni? Uşaqlar bir siz niyə görə deyirəm səhər eləsin, gəlsin pəncərələri zad sildik, yedi şlanqla zaddan sulayarıq da, giriyin başına oynayacağıq. Min hoqqadan çıxarıq. Saçın zadını tutub yolarıq, nəsə yerdən cırıq-cırıq eləyərik, o evimə gəlsin. Mən bizə gəlmir, baba boş gilə gedir, giriyin qobra gəlsin. Sakit durun, o gəlsin, cırıq-cırıq eləyərik. Deməsin yalandan. 2-3 gün kimsə səni izləyəcək deyə özünü gicliyə qoyma. Eşitdin məni? Özünə biraz hörmət elə. Sənin burada artıq söz deyən olmadı. Mən dedim ki, səninlə yol çıxmıram. Babaş sən də az aktyorluq elə. Sən deyəndə Gülsüm gəlib sənə dəymək istəyir. Dedim mənim evimə Gülsüm gəlməsin. Yox, Yenə heç dörd dəfə hamı- qayıtdı. Hə, bir orada mən eləmişəm. Dörd Burada dəfəyə bizi qalmışdı sənin padvalit danışığın. eləmişsən. Hamınız ikiyüzlüsünüz, Arkada danışırsınız, canlıda özünüz eləyirsiniz. Aynen Mənə ama eləyirsiniz. canlıda deyəndə Sən ki, mən deyirdin deyə Sakon'a Gülsüm mənim evimə gəlmədim. Mən gəlməsin. Nədə? düşündüm, dedim, Sən elə nə? Düzdür də Əbdül. Sən deyirdin deyə Gülsüm Yaxınçılıq mənim evimə. etsən bu da qıcıqlanır. Deyirdin deyə. Bildim mən heç şey demədim. Dedim İndi gəlsin. demədin Gülsüm gəlmək istəyir. Dedi Sako ilə gəlsin Sən onlar canlıda elə. mənə pis eləyirsən. Mən gəlsə deyərəm də, deyərəm ki, filan Yox, kəs, sən filan canlıda kəs. mənə pis eləyirsən, ay baboş sən. Az ola mən demədim bu şərə şəpəni. Sənə sual verirəm. Sən deyirdin deyən Gülsüm mənim evimə gəlməsin. Nəyin canlıda özü mələkliyə qoymusan? Demisən deməmsən sual verirəm sənə. Onun xasiyyəti elədir də. Demisən? Bilirsən qırğınlar var. Nə Gəlin mən toxudum. Ay qardaş, məni niyə canlıda pis eləyib özünüzü mələk eləyirsiniz? Sətir halqası deyirsiniz mənim evimə gəlməsin. Mənim evimə girməsin. Canlıda bilir ki, mənim o qızla problemim var, yol çıxmıram. Bilə-bilə deyir ki, Gülsüm gəlməsin. Ailə, Bilə-bilə bak deyirsən, ortasında baba. Ay o icazə aldı demədi bu dəqiq məni gəlsin. Deyirəm, Ortasında deyirəm, açırsan da. Ay qoy gəlməsin mən Qardaş, bilə-bilə açırsan da. Var. Bir adamın evinə İndi sən gəlməsin, niyə qırğındadılar. canlıda deyirsən? Ay qış mən onunla oynamırdım. Nə dərd olsa Deyirəm, nə? gəlmək Abi, istəmirsən, sən niyə canlıda deyirsən? Sən Nə dərd olsa nə? Ay baboş. Nə Baba, dərd olsa söz bilirsən verəm qırğınlar. Ay ama bunu məhdun Başın gəlir mənim əsəblərimdən oynamaqdan. Bilmə məhdun onu. Nə tər olsa söz gəlsin. Düşdü mən də nə deyim canım. Bəsdir də baboşda. Allah Allah hamınız mənim özünüzü bizə burada mənim yox. mələk eləyirsiniz, göy heç kəsdən işimiz yoxdur. Sətr altı da hamının ağzına gəlib danışırsınız. Bəsdirin də, bir üzünüz olsun da sizin. Bir üzünüz olsun. Lazım olsa mən deyərdim Gülsüm də gəldi. Demək gəlmirsə gəlmir. də. Mən bilirəm. Gəlməsə mən nə deyirəm ki? Prosta deyə özü dedi ki, gəlsəm o sakladan olmaz. Durub qıraqda deyirsən, Gülsüm mənim evimə Hə, Daha eləməz, daha eləməz, daha eləməz. Mən də ona pek eləmirəm. Məhdun eləyirdi, mən də məhdun. canlı maraqlı ketsin deyə mən çıxardım burada. Qoy cəmaət mənə söysün, siz oturun rahat oyununuzu oynayın. Yaxşı? Sən canlı maraqlı ketsin, sən narahat olma. Sən otur bəy şəhzadə yerində həmişəki kimi. Hamını elə pit özün ol mələk. Sən Allah billah qırğındadır. Ona yaxın gəlmə. Sən zan qırğındandır. Nə yaxşı. Oo. Quran haqqı bezmişəm. Qıraqda hamısı bir-birlərini bəyənmirlər, canlıda məni pis eləyirlər. Ay qurban olum, mənim bir üzüm var, mən bir insanam. Mənim içimdə, çölümdə birdir. Məni bəyənsəz də buyam, ola bilər mən aqressivəm, amma nə var Yaxşı, oyam. ailə var. Başa Yaxşı. düşürsüz? Yox, sən mənim dostumsan, mənlə sən bilirsən ki, mən xoşum gəlmir, sən o söhbəti bilə-bilə açırsan canlıda. Az yox Bilə-bilə canım maraqlı. eləyirsən. Az bir dəfə mən son ömrümdə pek eləmirəm. Nə baboş, söhbəti bağla. Vallahi. Nəysə, nə Nəysə, nə danışdırmaq istəyirəm? Sən başqa şeylər fikir ver. Görmüsən, sönür, fikir ver də sən də. Mən də gedim Məftunla şey olum, ürək olum, eləyim, nə bilim şey eləyim. Misal da kiminsə də acığına gələcək axı, belə şeylər. Elə bir gözləyirlər dörd dats. Bayaqdan Məftunla basıb yeyirsən, deyərdin də. Mənə heç çatanda yadıma düşür. Gələsi olsaydı mən deyərdim də dünəndən. Mən bir dənə dedim ki, Bayana gələ bilər. O da səbəb nə idi? Düzdürmü? Mən deyim də haqqı hesabda köməklik eləyəcək. Bayana ya, heç belə bir də gördüm ki, Belə eləyək də, biz belə yığışaq belə. Durun mən Promoy oranı qardaşım, elə bir danışaq. ərdə almışam əlindən. Promoy ora gedəyin də. Yoxsa Qəribə insanlar var həyatda. Yox, siz mənim Evdə boşanmağımı lağa qoyun. Durun deyin ki, gecə vaxtı anam deyir o boşanmış ola ola küçəyə çıxmır. Sənin nə işin var? Ay, yaxşı da, yəni yaxşı. boşanmış qız uşağına baxanda aşağı səviyyədə bir insandır. Bunun tərcüməsi budur. Sağ ol. Gecə Bilmədi çıxmırsa, də, bilmir. Boşanmış çıxmır sən çıxır. Bilmədi mən o söhbətə heç vaxt açmamışam. Yedi canlısı mənə qarğış eləyir. Mən nə dedim ki, mənə qarğış eləyir? hə, Dedim, o sən küsümün istəyirsən- canında nələr var. Dedim canlı da səndən gəlir gəlsin mən başqa maşınla gedim. Dedim o sözü. Sö da. Belə yaxşıdır, qutar oyna. Mən niyə söz söhbətə qatırsınız? Sən elədin hə baboş? İstəmirəm də ay qardaş. Kimsə mənim boşanmağımı lağa qoysa mən yol çıxmaq istəmirəm. Bu mənim şəxsi fikrimdir. Paxılam, qurtduyam, nəyəm özümə. Vsyo. Mən qorxuram qız uşaqları ilə yol çıxmaqdan. Açıq-aşkar deyirəm sizə biləsiz. Qorxuram. Neynirəm, ey Jasmin parfüm nə işimə qalsın. Mən özümü atviçatam. Başqalarını atviçat deyiləm. Mən də Ağrımayan baboş, başımı ağrıtmağa baboş almıram. uşaqlarından qorxuram evdə getməkdə. Getmirəm bir maşında yol. Gedirlər özləri getsinlər. Bax sən ay Əbdül, minizən haqq ezəm nədir? Əslində. Sən açdın da ha. Heç. Mən yaxşı elədim. Bəli, mən yaxşı elədim. Mənim xəbərim olmadan yol şey adamı qoşursan mənə. Xeyr, qoşulmamışdı. O söz gəlişi elə belə dedi. Mən yoxam, mən deyirsən ki, filankəs səndən gələcək. Elə belə dedi, elə belə. Aa, getsə, bə cəmaət də deyir ki, filankəs də gəlsən. Açmalıyam da söz. Sana gəlsin bu ma. Mənim xəbərim yoxdur, mənim böyrümə qız qoşur. Deyirlər mənə sədəxdirlər. Mən olsa bilmirəm, mən orada suçlu, düşməni bilmirəm. Mən bədbəxt, həyatda o cəhətdən bədbəxt insanam, Qur'an haqqı. Allaha and olsun. Bilə bilə məni küfür etsinlər, pis çıxartmaq istəyirlər. Daha heç nə olsun. Tamam. Olacaq. Adaş! Mənim xəbərim olmadan mənə qız qoşan baboş! Adaş! Seni de Bəli, bugünkü gündə baboşun bir dənə zəhmət etsə cəzasını göstər, o örtüyü göstər zəhmət etsə. Baboşun örtüyünə baxaq Tima, zəhmət etsə. Baboşun cəzası bu günləri gözəl örtükdə. Məhz o örtüyü populyar eləyəcək baboş. Salam Ayşe, salamlar. Timagilin evində məhz bu örtüklə başında da qırmızı nəsə qoşarıq. Var məndə, o da var. Hayca. O da var, gözdə. O da var. Hədə saçı yeməyə tökülməsin də ürəyim. O eləyiriksə Can! Uduzma baboş. Uduzma sən ödəyəm. Qoymayacağam. Ay qardaş, sən başından tük yeməli yeməyi çıxılmadı. Hə, hə, sənin barmaq papağı dediyin papaq kişilər taxır başında Pambıq yığmağa gedir. Sahildə var. Ayıb olsun. Baboş dedi ki, vır eləmisən Pambıq yığırlar. üstünə. Ayıb olsun Deyir, sənə. Dərsin, dərsin, dərsin. Orange Bunlar da var rose, canlı gözlərim mənə orange. göstərmək. Dərsin, öyle. Qıraqda Ay, bir mənim ay, özümə ay, gəlmir. sən Bu dedi, cəzan odur, Dərsin, vır O papağı taxmayacağım, qara taxarım. Niyə ki? Nə olur papağa? Mən taxarım. Yaz başqa işlə yandırmır məni. Mən taxaram. Özləri Mən də mənə cəzamı yeyəcəm. sabah gəlirəm Bərdəyə taxaram. Quran haqqı. Gələrəm. Sabah gəlirəm də Bərdəyə Nə taxaram. məcburdur, gedirəm də nə məcburdur onu mansa. Saçında tük olmasın da yemək səhər gəl yemək Niyə yeyəcək. mənim tutatım Mən bir çoxdur. söz demədim. Ay, sərvis gəlini bizə yemək pişirir. Gördün, Sako ilə oynadı, oynadım. Artıq söz Hər dedim şeysə ona. taxarsan. Dedim mən ondan yol çıxmıram. Çıxırsan Sako, özün maşından apar, mən başqa maşın. Dedim, demədim uşaqlar. Canlı mənə dil qarğış edir ki, mənə çəkdirdiyi qədər. Ərvə almışam əlindən. Nə bilim, nə ayırım bilmirəm indi. Sən boşanmış insanı özündən aşağı səviyyədə görsən, mən də səndən yol Ay, aman, çıxmıram. Bu yaxşı qədər. da, da qutar da qurban olur. Yaxşı da, ya, yetər. Bax, mən balerin olacağam. Baboş o dediyiniz nədir? Ay, baboş deyil o qırmızı papaq bir də onu örtüyür Olacaq. saçı. Mən gəlirəm saçın tükü çıxar yeməkdə. Mən səhər gəlirəm ləmanla. Mən yemək pişirəcəm çeşə-çeşə. Əlbəttə pişirəcəm yemək səhər pişirirlər, gəlirik. dərs- Ha gecə ilə bəlkə çıxdıq gəldik. İndi Sən də yemək bu. pişirirlər. Həri cəzandır. Aa. Sako, siz Bax, mən biz buradan bax. çıxıb hara gedəsiniz? Hara gedəsiniz çıxıb? Tər gün orta çıxın gəlin də, nə məcburdur ki? Ha sən neyva lazımdır? Bəlkə mənə gecədən çıxdın. Pişirirlər, ayıp. Ha sən neyva lazımdır? Mən gəlirəm. Sən evə gəlirəm. Timagilə gəlirəm. Yeməyin var. Ay, elə bir elə də şey eləyir ki, gəlmə. Sən gəlirəm, Timagilə gəlirəm, yeməyimi hazırla. Cəzandır. Yemək, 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 yemək. Sən o qəşəng pişirməlisən, yeyəcək yox. Baboş ondan olur, mən balerina oluram. Ləman səhər gəlib pəncərələrimi silir. Sən nə Mənə də olursan? verginə Ləmanla babaş. Bir dənə də cəza mənə verir. Uduzma day qardaş, de cırılmırdım. Mən Milanam var, mənim filan kəsim var, mənim filan şeyim var. Uduzma da, uduzma nə məcburdur? Yemək pişirsən də nə qarsan ki? Kesin baxsın. Və sən nə olursan Sako? Bilmirəm, o indi o. De day Ləman. Deyəcək də Mən gözə bu də. cəza zad demirəm. Özü fikirləşin. Görmədin qanı qaraldı getdi. Mən demirəm. Özünüz fikirləşin deyil. Mənə də nə cəza verirsiniz, verin. Verdik də sənə cəza. Hə, mən Sabahları də pəncərə silmək olsun, okey. Uşaqlar canlı donlu belə olanda girin təzədən çıxın canlıya. Donmur. Problem yoxdur. Dörtlüyə görə belədir. Mən vermirəm. Yanda Suel 5 dəfə yazmadı, vermişik cəzanı. Sən sabah həyətə, sabah Bərdəyə gəlir, ona uyğun da verə bilərsən. Ha, baboş deyin bilərsən. Yəni həyətim var, nə bilim, nəyə cəza verə bilər? Yəni biz gəlirik, bu gün gəlirik. Sabah yox, bu gün gəlirik. Rentakar 509-a da dərin təşəkkür edirik. Allah razı olsun. Maşınla təmin elədi və Rentakar 509 üçün çox xahiş olunur. Əgər Rentakar 509 İnşallah bu gün udarıq. Baba bizə dəstək olar. İnşallah. Adı bilinməzdən dəstəyimiz gələr. Ondan sonra bütün hamıdan dəstək gözləyirəm. Uşaqlar PK-mız başlayır. Sakon da cəzasını versinlər. Hə bir dənə versinlər, bəli, Rentakar Sakın Kemal'e güneşli olmuyor. Sakın Kemal'e. Ay, razı olma. Lan sənə nə verdik? Yemək pişir. Bana da diyor papağı takmışsın da renk. Ay, ver də mən də elə şey razıyam. Nə var ki orada? Nə çətin şey var ki sən orada? Orada nə var? Ancaq deyib gülüb danışacağıq orada. Onu geynən də sən. Mən məsəl üçün Sako, gülmək. buradan çıxıb hara gedəsiniz siz? Nə mənada hara gedəcəyik? Bakıdan hara gedəcəyik biz birinci? Bərdəyə. Hara? Kimin evinə? Gəlib mənim pəncərələrimi siləsən gedəcəyim Mingəçevirə. Həbsədə bir dəfəlik Mingəçevirə gedəcəyik oradan. Ha, orada. Hə, biri dörtlü bir araya gəlir də. Hə. Həbsədə yəni bilimdir. Birinci baboş, Gecə baboş gecə da var. gedirsən Mingəçevirə. Nə olur? Ala gecə səhər nə Mən lazım? gedərik, yerimizi sifariş verərik, gedərik də otağında otağımız var. Sən neyvə lazımdır, ay baboş? Nə etmək istəyirsən? Sakın yemək mənim maşınım maşınım kirlidir. Gələr maşınımı yuyar. İçini çölünü qəşəng yuyar belə qəşəng. Əx, xəstə hal, yaxşı. Qəşəng şilanka alarsan əlinə, Sako. Qəşəng üstünə çiliyərsən, sonra da belə masalka ala verəcək, paraşoklayıb Ləman da mənim yuyarsan. pəncərələrimi silir. Yaxşı. Qapıda yuyarsan. Maksda atacam, sənə nəzarət edərsin. Xəstə sən ala maksi niyə açırsan? Başın xarabdır, sudan zaddan oynamaq istəyir. Heç nə kopyalamayın. Əla. Ayda. Bir dənə o şeyi, o bir dənə yemək pişirtdi səni. Çox qəşəng cəzalardır sənə. Heç nə də. Başlayalım. Hazırsınız? Nə cəza verildi sənə? Mənə maşın yumaq verilib. Səhər onun maşınını yuyacağam. Sən də səhər pəncərələri siləsən. Tima, sən də balerinasan. Balerina, bu ikisinin cəzası bu nədir? Bizim cəzamız. Balerin. Ha. Balerin bilsən də nədir, Tima? Ha, syo. Geyimində zətdə fərq var, yoxsa elə belə? Və mənim ümumiyyətlə dar heç nəyim yoxdur, ha, biləsən. Heç nə. Dar yoxdur. Bu düz deyil, Amma gembol şey, şey. elə dar bir şalvarım var da məsələn, əynimə oturan. Amma belə dar heç nə yoxdur. Bir də Lasen, masen, kalkutta, malkutta yoxdur məndə. Ləman xanım əvvəlcədən deyir ki, sonra cəzalarda problem olmasın. Nə dedi o? Geyimində nəsə fərq olacaq? Balerin kimi geyinəcək də. Burada şey eləyərəm də, vuraram da obrazı, Yəni amma obraz, dar şeylərim, harbi. Balerin necə sən də elə. Cəzan budur. amma dar şeylərim yoxdur da, biləsən. Cəzan budur. Tima. Dar şey hardan alım? Bugün baboş gözlüyü taxacaq, başına da Sən qalın belə qadın tərtər. o papağı qoyacaq. Və canlı Tima ayağımın üstünə qoysan da yaxşı. Neydi? Neydi xanım destek? Qaqa gəlir ya, bizə qəşəng yemək pişirsən o. Yeməyi pişirsən gecə. Bagajı da bütün başına. Ləman yuxun gəlir, Ləman. Yox da gözləyirəm. Hə, yuxun gəlmirsə yeməyi pişirsə gecə ilə. Bunlar pişirənə qədər biz də gecə ilə gedərik. Sən Gecə ilə yol çıxırlar. Ayşə. və narahat olma, nə olacaq? Yox, mən gecə yol çıxmıram. Səhər Gecə yol boş çıxarım. olur. Gündüz gecə yol boş olur, həm də sərinlik olur. Gündüz Ayaq- yol dolu olur. Baxaraq da gecə ilə çıxsaq lap zor olar. Canlıda geridə, onlar da canlıda bizdə. Uzaq başı 2 saat oradayıq. Tıklayın. Vay! Vay! Limonda! Ay bu nədir? Gündüzlər toy Hər kəs ekran tıklayır. Ay bu nədir? Çox gecə ayrılırlar. Ay Ləman, sən nə Ekranlar vardın? tıklayın.